İrasimov adnamim Rusiya Dövlət Kinematografiya İnstitutunun Bakıda təşkil olunan 100 illik yubiley təntənələri davam edir. Nizami Kino Mərkəzində SSR xalq artisti Oskar qalibi rejissor aktyor Vladimir Minşovun yaradıcılıq gecəsi keçirilib. Mən cəmi 5 film çəkmişəm, amma necə filmlər çəkmişəm? Bunu rejissor Vladimir Minşov çəkdiyi filmlər haqqında Bakılı tamaşaçılarına söylədi. Sənətkar onlarla filmdə rol alsa da, neçə-neçə ekran əsərlərinin ssenari müəllifi, prodüseri olsa da, o ilk növbədə rejissordur. Özü də Moskvanın göz yaşlarını silməyi bacaran rejissor. Əvvəlcə Muxatda, sonra İmrusiya Dövlət Kinematografiya İnstitutunda təhsil alan Vladimir Minşov Moskvaya sənət məktəbini oxumağa gedəndə bəlkə də inanmazdı ki, o uzun illərdən sonra doğulduğu Bakıya tanınmış rejissor, aktyor kimi qayıdacaq. Hətta 100 yaşlı İmrusiya Dövlət Kinematografiya İnstitutunun Bakılı tələbəsi kimi Küləklər şəhərində yaradıcılıq gecəsi keçiriləcək. Amma bu baş verdi. Özü də gənclik illərinin ən xoş xatirəsi olan Nizami Kino Mərkəzində. Minşovun filmlərini sevə-sevə izləyən tamaşaçılar da sevincilərini götürüb gəlmişdilər. Çünki onlar sevimli rejissorun xatirələrini dinləmək istəyirdilər. Bu görüşdə hər şeydən danışacaqlar, hətta məhəbbət və göyərçinlərdən də. Sənətkar xatirələrinə keçməzdən öncə tamaşaçılarına sevdiyi qara adamı şeirini söylədi. O, söhbəti zamanı çəkdiyi Moskva göz yaşları inanmır filminin uğurlarından, qazandığı Oscar mükafatı ilə bağlı maraqlı əhvalatlarını bölüşdü. Bizimlə söhbətdə də gənclik illərinə qayıtdı. Təəssüratlarım çox gözəldir. Mənim bu kinoteatrda xoşbəxt dəqiqələrim keçib. Filmlərə baxmışam. Həsrətlə premyeralara gözləmişəm. Həftədə bir dəfə, iki dəfə. Ümumiyyətlə, çalışırdım ki, heç bir filmi qaçırmayım. Sevinirəm ki, bu kinoteatr tarixi mədəni abidə kimi qorunub. Prinsipi, ya starals kino ne propuskaj vəbşə. Ya rad, ki, kinoteatr səxranilcə, ki, on takoy istorikki, kulturni pamətni. Sənətə gəlməzdən əvvəl Bakıda və Sumqayıtda müxtəlif işlərlə məşğul olmuşam. Hətta qayıqda belə çalışmışam. Dənizdəki dalğıcıları gözləmişəm. Minşovun Bakı xatirələri bitib tükənmirdi. Ya, люблю этот город у меня. Я южанин. Мен бу шәһәрне севирәм. Мен җаныплыям. Бурда кызынырам. Бу шәһәрдә догмаларым яшәер, дусларым бар. Режиссер Элдар Гулиевлә дустам. Без не аз, не чөх, 60 елдин дусларыйык. Бакы инанылмаз дәрәҗәдә дәешилеп, гүзәлләшеп. Севинирәм ки, Бакыда кинотеатрлар, биналар, шәһәрнең мәркәзи хиссәсе корынып сакланылып, инде шәһәрне танымак чөх чатынды. Шәһәрнең һәр тарафында мөхтәшәм биналар тикилеп. Gecədə rejissorun çəkdiyi filmlərdən kadrlar da nümayiş olundu və təbii ki, məhəbbət və göyərçinlərdən də söhbət etdi. Rejissor söylədi ki, Moskva göz yaşlarına inanmır filmindən sonra ona həmin mövzuya oxşar ssenarilər təqdim olunub, amma o, heç bir təklifi qəbul etməyib. Təsadüfən Savarmenik teatrında baxdığı məhəbbət və göyərçinlər tamaşasından sonra onun filmini çəkməyə qərarı alıb və film inanılmaz uğur qazanıb. Məhəbbət və güvərçinlərə səmada azadlıq verən Vladimir Minşova can sağlığı diləyi ilə İlviyyə Heydərova, Qəhrəman Məmmədov, Mədəniyyət Xəbərləri.